Ölkədə yeni məktəblərin tikilməsi, bütün təhsil müəssisələrinin maddi-texniki bazasının gücləndirilməsi işləri davam etdirilir. Yeni dərs il ərəfəsində ölkə üzrə 43 yeni məktəb binası istifadəyə verilib, hazırda da yeniləri tikilir. Onlardan biri də Tovuz rayonunda Bozalqanlı kənd tam orta məktəbidir. Tovuz rayonunda Yusif Sadıqov adına Bozalqanlı tam orta məktəb üçün 3 mərtəbə və 6 korpusdan ibarət yeni bina inşa olunur. 64 sinif otağından əlavə məktəb üçün fən kabinetləri, laboratoriyalar, idman və akt zalı da tikilir. Tikintiyə iyun ayında başlanılıb. Hazırda 1-ci və 2-ci mərtəbələrdə sinif otaqlarının divarları sulanır, elektrik sistemi qurulur. Digər kommunikasiya sistemlərinin qurulması üçün də hazırlıq görülür. ...1200 nəfər şagird yerli binanın 3-cü mərtəbəsində isə hörgü işlər aparılır. Dəmir, beton və qəlib işləri görülür. Binanın həyətində futbol, voleybol, handbol və basketbol idman növləri üçün də meydançalar inşa olunacaq. Məktəb quruculuq işləri qurtardıqdan sonra su ambarı, qazanxana, transformator məntəqəsi tikiləcəkdir. Məktəbdə abadlıq işləri ilə eyni zamanda idman meydançası da növbəti tədris ilinə hazır olacaqdır. 50 ildir fəaliyyət göstərən Bozalqanlı kənd tam orta məktəbində hazırda tədris davam etdirilir. Yeni məktəbin istifadəyə veriləcəyi günü isə müəllim və şagird kollektivi səbirsizliklə gözləyir. Kəndimizdə yeni məktəb binası tikmək zərurəti yaranmışdı və hal-hazırda gördüyümüz kimi yeni məktəb tikilir. Yeni məktəbin tikilməsi biz müəllimləri qəlbən sevindirir. Məktəbin yeni binasının gələn tədris il ərəfəsində şagirdlərin ixtiyarına veriləcəyi gözlənilir. Bu tədris ilini isə Tovuzda Alakol kəndinin məktəbliləri 624 yerlik yeni binada başlayıblar. Hazırda rayonda 2 modul tipli məktəbin quraşdırılması da davam etdirilir. Köhnə qala tam orta məktəbi isə Heydər Əliyev fondunun dəstəyi ilə əsaslı təmir olunur. Almənmət Nəbiyev, Səmaya Quliyeva, Xəbərlər.